Biz bilirik ki, İslamda şəhadət düşüncəsi olduqca ağır bir düşüncədir, məfhumdur. Və şəhadət deyilən anlam yalnız İslam dinində sabit olmuşdur. Biz əgər Qurana baxsaq, Allah Taalanın müsəlmanların, yəni ki, Allah yolunda dünyasını dəyişən şəhidlərə verdiyi məqam, rivayətlərdə bu barədə varid olan hədislər olduqca çoxdur ki, ilk qan ki, insan şəhidin bədənindən sonra nədir? O şəhidin bütün günahları bağışlanar. Və Quran da nədir? Buyurur ki, hesab etməyin ki, Allah yolunda öldürülmüşlər, onlar da diridirlər. Və Allah onlara nədir? Öz ruzusunu verir, ruzusunu əta eləyir. Lakin nəyə görə məhz matəm? Bayram yox. Biz baxaq, düz deyib baxanda görürük, düzdür Allah insana bu gözəl məqamı əta etmişdir. Lakin görək ki, bu dinin banisi olan Peyğəmbərimiz. Buna biz nəğzi cavab veririk. Yəni, bu dinin nədir? Banisi olan Peyğəmbərimiz şəhidlər olanda, xüsusən əmisi şəhid düşəndə bayram etdi, yoxsa ağlamağı nədir? Tövsiyə etdi. Biz görürük ki, nədir? Həmzə salamullah aleyh ki, dünyasını dəyişəndə şəhid olanda Peyğəmbərimiz orada bayram keçirmədi, şadlıq keçirmədi. Əksinə, qadınlara buyurur ki, onun ki, yaxınları yox idi, əzizləri yox idi. Əmr edir ki, nədir Həmzə üçün neynəsindən ağlasınlar. Digər cəhətdən, əgər bu bayram olsaydı, ki, bayram etmək lazım olsaydı, bunu İmam Səccad əleyhissalam eləyər. Öz atasının ki, şəhadətindən sonra illər boyu, 20 ilə yaxın, təxminən, 20 ilə yaxın o gülmədi. Və daimən qarşında hər hansı bir su qoyulanda, yemək qoyulanda, nədir, o qədər ağlayardı ki, hətta nədir, saqqalı o ağlama sadağından nədir, istanardı. Əgər bayram etmək tövsiyə edilsə də eləyərdik. Lakin nədir, bizə tövsiyə olunub ki, nədir, insanlar matəm saxlasınlar, insanlar ağlasınlar. Çünki düzdür, insan nədir, şəhadət ki, çatanda, ahirət aləmində aləmə qamı çatır. Lakin dünya həyatında bu nədir, bir yaxın itirilməsi deməkdir. Bir yaxın nədir? Artıq yanında olmaması deməkdir. Əgər Yaqub əleyhissalam öz oğlu Yusuf üçün hətta bilirdi özdəki nədir sağdır, bu ayrılıqda illər boyu ağlaması, gözyaş tökməsi və hətta gözünün tutulması, yalnız ondan şəhədir ki, bu ayrılıq səbəb olur ki, insan nədir? Digər üçün ağlasın, matəm qursun. Və ona əgər bir digər cəhətində baxsaq, atifəli cəhətində ki, Allah Taala insana bir atifə bəxş eləmişdir. Ki, insan eləyə bilməz ki, o atifənin özündən neynəsin, uzaqlaşdırsın. O atifədən göz yaşları, o atifədir ki, hissiyyata qapılmaqdır. Və əlbəttə ki, İmam Hüseyn əleyhissalamın matəmində ki, insanlar yas qurur, məclislər yarı təşkil edirlər. Burada eyni zamanda hisslərə və atifələr nə deyir? Cuşa gəlir həm də. Və əlbəttə ki, ağlamaqdan insanlar nə deyir? Öz zamanəsinin ki, imamın ki, dünyasını, dinin, İslamın yolunda fəda getdi. Onun üçün nədir? Ağlayırlar, matəm saxlayırlar, qəmlənirlər. Və bu nədir? Atifəyə doğru meyil eləyən. Və əlbəttə ki, bunun özü özlüyündə savabının da olması, nə qədər üstünə gəlsək, Allah böyük ali nədir? Belə deyək ki, addımdır ki, bütün insanlar nədir bu işi görürlər.